Leyla Hanım, bu yıl en çok bize verilen suallardan biri belirdi ki kökten kenar gıdalanma nedir ve azot gıda maddesini kökten kenar gıdalanma şeklinde nece tətbiq eləmək olar? Teşekkür ederim sualınıza göre. Kökten kenar gıdalanma dedikte bitkilerin gövdesi, yarpağı ve sümbül vasıtasıyla gıda maddelerini mənimsəməsi nəzərdə tutulur. Ve kökten kenar gıdalanma vasıtasıyla biz hansı azotun hansı formasını versək daha yaxşı olar. Ammonium nitrat ve karbamid gübreleri arasında seçim etsək, karbamidin verilmesi daha məsləhətlidir. Çünkü karbamid bitkilere yandırıcı təsir eləmir, lakin ammonium nitrat isə bitkilərə yandırıcı təsir edir.